պետքի Թուրքերը մեզնի պաշտպան են խնդրում եմ նկարի Խաչիկյան դրոշը պալատկեն շփած Neçə gündür meşələrdə, dağlarda gizlənərək hücum edən ermənilərin bir qrupunun videosu üzə çıxıb. Əksəriyyəti yaşlı kişilərdən ibarət olan qrup deyir ki, biz Hadrudun kəndlərini, dağlarını azərbaycanlılardan geri alacağıq. Onlar müraciət edirlər, erməniləri döyüşə çağırırlar, hətta özləri ilə Ermənistan bayrağı da gətirib dağın başına taxıblar. Ermənilər deyir ki, bu dağlar bizimdir, biz buranı heç kimə verməyəcəyik. Onlar nə olur olsun qalıb döyüşmək və Yerevandan kömək istədiklərini deyirlər. Amma nədənsə Yerevandan kömək gəlir. Ordumuz isə hücuma keçib onların yarısını qovur, bəziləri əsir düşür, bəziləri də məhv edilir. Kəşfətən akulaları! Hay, bu olur! Mən də magazin açıqdı ya, hazır atış, açıqdı yatıram. Bu da 1902-ci posta. Komandir, bu da sizə hədiyə. Gözlə saxla, komandir saxla. Dünən gecə radələrində xəbər gəldi ki, Zəngilan istiqamətində başqa bir düşmən qrupası hücum eləyib. Deyəsən, ermənilər özlərinə yığışmaq istəmirlər. Hücuma keçən düşmən ordumuz tərəfindən məhv edilir və bir neçəsi ordumuz tərəfindən bu şəkildə tutulur. Ermənilərin Zəngilan istiqamətində hücum etdikləri görüntünü bu xəbərdən öncəki videomuzda yayımlamışdıq. Ən son xəbərləri bizdən izləyin, kanalımıza abunə olun.